6 və şəkilləri ala. Bu avtomobil maşınımızı idarə etmək üçün Microbit-dən pult düzəltdik. <Sessizlik> Salam, əziz şagirdlər və STEM tədris edən orta məktəb müəllimləri. Az öncəki videodan da izlədiyiniz kimi, biz qidini, yəni heyvandır qidi dediyim o Microbit robot maşını Microbitin özündən hazırladığımız bir pultla idarə etdik. İndi isə mən sizə izah etməyə çalışacağam ki, bu necə baş verdi və üzərində cəmi 2 düymə olan Microbitlə necə oldu ki, biz robot maşını həm irəli, həm geri sürdük, həm onu irəli verib sağa döndərə bildik, həm irəli sola və bu da azmış kimi biz onu həm də geriyə sağa və geriyə sola da döndərə bildik. Gəlin ilk öncə mümkün düymələrimizlə tanış olaq, Microbit üzərindən bizim robot maşına siqnal göndərmək üçün istifadə edə biləcəyimiz düymələrlə tanış olaq. Microbitin arxa hissəsində bir ədəd reset düyməsi var və biz bu reset düyməsindən istifadə edib hər hansı bir əmr göndərə bilərik. Biz reset düyməsini Bluetooth-a bağladıq və oraya 1 e, rəqəmini göndərməsini tapşırdıq. Yəni əgər kimsə reset düyməsini basırsa və ya ilk dəfə olaraq Microbiti şar salırsa, buna parallel olaraq robot maşını da həmin o 1 siqnalını qəbul edir. Bəs yaxşı, həmin bir siqnalını qəbul eləyəndən sonra nə olur? Robot maşının beynində data adında bir dəyişən olur və əgər Bluetooth-dan həmin bir siqnalını qəbul edirsə, bu zaman həmin data dəyişəninin qiyməti 1 alır və data dəyişəninin 1 aldığı anda maşın irəliyə doğru hərəkət edir. Analoji olaraq əgər kimsə aynanın beynini bir yerdə bassa və buraxsa, bu zaman 0 göndərilir Bluetooth vasitəsilə. 0 data deyişəninin mənimsədlərindən sonra maşın dayanır. Yəni motorların sürətləri 0 0 olur və maşın dayanır. Və əgər kimsə A və B-ni basılı saxlasa, yəni while A and B is pressed ya olsa, bu zamanda 2 iki göndərilir. 2-yə isə maşının reaksiyası move back olur. Yəni əgər kimsə A və B-ni bir yerdə basıb saxlasa, maşını geriyə doğru sürə bilər. Burda A düyməsini tək basanda 3 rəqəmi göndərilir. 3-ü qəbul edən maşın buna uyğun olaraq sola dönür. İrəli sola və 4 rəqəmini B düyməsi göndərir və 4 rəqəmini qəbul edən maşın irəli sağa dönür. Burada bir şey fikr verməyinizi istəyirəm. Deməli, siz motorların birini saxlayıb digər motorun gücünü maksimum qoya bilərsiniz dönmə zamanı. Bu şey yaramadı, biz bunu yoxladıq. Bu zaman nə olur? Əgər yer bir balaca sürüşkəndisə, yəni siz onu kafein üzərində sürürsüzsə məsəl üçün. Bu zaman tək motor iştir bütün maşının altında və həmin motor da sürüşən bir yerə düşsə, yəni həmin təkər sürüşən bir yer üzərindədiksə, bu zaman maşınınız dayanır, getmir. Amma siz digər motora 25 e, belə deyə də faiz güc verməklə təmin edə bilərsiniz ki, e, birinci motor sürüşsə belə, ikinci motor həmin o motoru sürüşən yerdən çıxara bilsin. Yəni bu çox vacib bir detaldır. Buna fikir verin. Və eyni şəkildə bediuması ilə 4 göndərlik, 4-ü də Maşınımızın irəli sağa dönməsi üçün istifadə edirik. Burada da yenə ikinci matoru tam söndürmürük və ona da 25% güc veririk. Və kimsə A düyməsini basıb saxlasa, bu zamanda maşınımız geriyə sola hərəkət eləyir və yuxarıdakı kimi də sadəcə mənfi qoyuruq ki, yəni maşın artıq geriyə doğru hərəkət eləyir. Və əgər kimsə B-ni basıb saxlasa, bu zamanda maşınımız geriyə sağa hərəkət eləyir və burada mən mənfi şəkillərini unutmuşam. Bunu yazanda kodda bunları qoymuşuq. Bunları oradan e, siz özünüz zəhmət olmasa müsbət yox mənfi yazın. Çünki biz burada da qeyd elədik ki, əgər maşını irəli sürmək istəyirsinizsə, həmin motor güclərini müsbət qoyursunuz, geriyə sürmək istəyirsinizsə, həmin motor güclərini mənfi qoyursunuz. Beləliklə bu hissəni izah etdik. İndi isə gəlin kod bloklarına baxaq, görək bu gözəl layihətin kod blokları necə olmalı idi. Bu tapşırığı icra edə bilmək üçün biz iki fərqli proqram yığdıq. Proqramın birini pult üçün yığdıq. Bu çətin olan hissə idi. Yəni pulta bu proqramı yığmaq biraz çətindi. İkinci hissə isə asan idi. Onu isə Microbit robot maşına yığdıq. Biz indi gəlin baxaq görək pulta hansı proqram yığılmışıq. İlk öncə pultun içərisində on startda, yəni pult işə düşəndə ya da reset düyməsi baslanda Biz radio set qrupu 1 olaraq təyin elirik və buna fikir verin, çalışın ki e, maşınınızda da radio set qrup 1 olaraq təyin olunsun. Belə olmasa onlar bir-birlərini görməyəcəklər və sizin siqnallar maşına ötürülməyəcək. Bundan sonra hər dəfə Microbit tezən işə düşəndə radio set nömrə 1 olur. Niyə 1 göndəririk? Az öncəki şəkildə qayıdıb baxa bilərsiniz. Əgər 1 göndəririksə, 1 e, maşın üçün irəli deməkdir. Və bu da o deməkdir ki, biz hər zaman maşını irəli sürmək üçün Microbiti sadəcə restart etməliyik. Yəni Microbit restart olandan sonra maşın düz getməyə başlayır. Yəni siz dönmə əməliyyatını, geriyə sürmə əməliyyatını bitirəndən sonra əlinizdəki Microbite bir də nə restart verməklə maşının düz davam etməsini təşkil edə bilərsiniz. Burda biz ikonalardan da istifadə etdik. Bunları bəzi yerlərdə qoyduq, bəzən qoymadıq. Yəni əlimizdəki e, pultun ekranı boş görünməsin deyə müəyyən balaca ikonlardan istifadə etdik. Yəni bu ikon onu göstərir ki, pult birinci siqnalı göndərdi və maşın irəli doğru hərəkət etməlidir. Bundan sonra isə forever blokunun çərçivəsində biz kodlar yazdık. Burda deyirik ki, əgər A və B düymələri bir yerdə basılsa, Bu zaman A və B düymələri bir yerdə basılı ikən 2 göndər, yox əgər basılıb buraxılıbsa, bu zaman 0 göndər. Bu nə deməkdir? Əgər istifadəçi A və B düymələrini bir yerdə basıb buraxırsa, bu zaman maşın dayanır, çünki maşına 2 göndərilir. Ə, sorry, maşına 0 göndərilir və 0 da maşın üçün dayanmaq deməkdir. Yox əgər A və B düymələrini basıb saxlayırsa istifadəçi, bu zaman pult maşına 2 göndərir. 2 də maşın üçün artıq geriyə hərəkət deməkdir. Bunlara fikir vermək lazımdır bu rəqəmlərə. Və bundan sonra biz e, ikinci hissəyə gəlirik. Əgər A düyməsi basılırsa, bu zaman biz maşına baxın burdakı bloku göndəririk, yəni 3-ü. Yox, əgər A düyməsi basılıb saxlanılırsa, while blokun içinə fikir verin. Bu zaman da biz maşına 5 göndəririk. Bu da nə olur? Əgər təkcə A düyməsi basılıbsa, maşın irəli, e, sola ya da sağa, indon siz qərar verirsiniz, dönür. Əgər addım əməli başlanıb saxlanılıbsa, bu zamanda geriyə, sola və ya sağa dönür. Bunu da uyğun olaraq bizim pultdan maşına göndərdiyimiz rəqəmlər müəyyən eləyəcək. Yəni 5m göndərmisiniz, yoxsa 3m göndərmisiniz deyə. Yerə gəlmişkən bu rəqəmləri siz dəyişib hərf də qoya bilərsiniz və ya başqa rəqəmlər də qoya bilərsiniz. Biz sadəlik üçün 1-dən 6-ya qədər müxtəlif rəqəmlərdən istifadə etdik maşını müxtəlif istiqamətlərə yönləndirmək üçün. B düyməsi də eyni şəkildə. Əgər B düyməsi bir dəfə basılsa, maşına göndərilirdi 4. Əgər B düyməsi basılıb saxlanılırdısa, maşınımıza göndərilirdi 6. Və bu gördüyünüz kod bloku bu şəkildə hazırlandı. İndi isə gəlin maşın istəsinə keçək və görək maşınımız bu göndərilən rəqəmlərə qarşı necə reaksiyalar verirdi. Bu gördüyünüz proqram isə maşının beyininə yazılmış proqramı idi. Proqram oxşardı, lakin bir fərqi var. Burada biz e, on radio receive blokundan istifadə etmişik. Gəlin baxaq proqramımız necə işləyir. İlk öncə on start, yəni maşın işə düşəndə RadioSet Group 1, yəni pultla eyni radio qrupuna gətirilir ki, pultdan siqnal ala bilsin və sonra da initialize gedir, qidi, yəni gedini, e, belə deyək, həmin o robot maşını idarə edəcək e, proqram blokunu, yəni kitabxananı çağırır və işinə başlayır. Bundan sonra hər zaman əgər e, radiodan siqnal qəbul olunursa, bu siqnalın qiyməti data adında bir dəyişənə mənimsədilir və deməli data dəyişəninin qiyməti hər dəfə pultdan siqnal gəldikcə dəyişir və bu da bizə imkan verir ki, digər pultdan, yəni digər Microbit-dən göndərdiyimiz siqnallara maşınımızın reaksiyasını təmin edəyək. Gəlin baxaq görək forward blokunun içərisində nə baş verir. If, əgər burada yeri gəlmişkən, if-ləri, if, if else-lə yox, if-lə yığmağınız məsləhətdir, çünki if else-lərdə problem çox çıxır, çünki if bloklarını proqram bir dəfə oxuyur, bitirir, keçir digərinə. Amma if else bloklarının içərisində proqram fırlanır. Yəni oraları teçar-teçar oxuyur deyə. Ayrı-ayrı if blokları yığmağınız məsləhətdir bu proqramı yığarkən. Gəlin baxaq. Deməli, əgər data dəyişəninin qiyməti 1-dirsə, yəni burada əgər gələn rəqəm 1-dirsə, data dəyişəninə 1 mənimsədilibsə, bu zaman motorların sürətləri 100-təyin -100 olunur və maşın bir növ irəli qaçmağa başlayır. Yəni istifadəçi digər pultda reset düyməsini basanda bu maşına 1 göndərmiş olur və data burada 1 alır. Data 1 alan kimi maşın başlayır irəli getməyə. Və əgər datamız 0 aldısa, yəni istifadəçi pultdan buraya 0 dəyərlini, 0 qiymətini belə deyək, göndərdisə, bu zaman motorlarımız 0 0 olur və maşın yerində dayanır. Əgər data 2 idisə, bu kodları bayaqki cədvəldən qayıdıb özünüz bir-bir baxa bilərsiniz. Data 2 idisə, bu zaman -100 -100, yəni maşın artıq geriyə gedir. Datanın qiyməti 3dirsə, bu zaman 125 artıq bu dönməkdir, irəli, istiqamətdə sola və ya sağa dönmək 3 və 4 bunları təmin edir və datanın qiyməti 5 alırsa, bu zaman isə geriə dönməni təmin eləmiş oluruq. Və gördüyünüz kimi burdakı kod çox asan və sadə bir koddu. Yəni əsas məsələ bu rəqəmləri, yəni 0-dan 6-ya qədər olan bu rəqəmləri pultdan Microbit maşına göndərmək idi. Yəni işin çətinliyi burdadır. Ümid edirəm ki, bu video sizin üçün faydalı oldu və siz də öz e, Microbit robot maşınlarınızı pultla idarə edə bilərsiniz. Və ən maraqlısı da odur ki, pult xüsusi bir qurğu və ya cihaz deyil, sadəcə siz başqa bir Microbit ilə Microbit robot maşınınızı idarə edə bilmiş olursunuz. Bu günlük bu qədər. Növbəti maraqlı STEM layihələrində görüşənə qədər, hələlik.